Thank you.
yaptığı dün de Orhan. Ahmet bala. Gül bala, konfet bala, marmalat bala. Eka bala, hoş çalışınız. Nahtar sen. Dünen gittin Göygöl'ü, sağ günüydü dünen idi. Dünen. Gittin Göygöl'ü, Haşkent'ten en bela. Eli bala meytabı gitti orada sözünü dedi geldi. Ha? Sağ ol. Öpürüm sen. Eka bala, çok sağ ol. Gözal. Üskar, Göygöl'ü bura. Göygöl'ü abi Üskar. Sağ ol abi Üskar. Gözal çok salladı. Üskar bala, Gül bala. Göygöl'ü bura. Nurlan bala. Can sağlığı. Öpürüm. Bak gelecekte Allah koysa Nurlan bala da bana böyle bir göze su ve bir nağara fahçı olacak. Çek içine. Telefonun arkasına çek. Ha koy. Orhan bala gelsin bura. Orhan bala gel. Orhan bala senin yanına alırım. Sağ ol. Maşallah. Göze. Bəli. El bala məktəbi budur. Eka bala. Gəncə şəhəri Qəmbər Hüseynin adına musiqi kollecinin 3-cü kursuna keçdi. Buradan Elbala məktəbindən getdi. Düzdür, Eka bala. Əhməd bala da 13 yaşında hazırlaşır. İnşallah, inşallah. Nurlan bala neçə yaşın var? 9. 9 yaşı var. İnşallah, inşallah Nurlan bala da bu cərgədə oturub, oturacaq da. Oxun bala, sağ ol. Ləzzət elədi, yəni müəllimin qazancı nədir? Müəllimin qazancı bax sizlərdir, tələbələrin bax belə gözəl ifalarıdır. Yəni müəllim ki, bax bu dərsi keçir tələbiyə, bax onlar ki ifa olunur, əla. Edəniz müəllim yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmir Yoslar Mədəni Sarayının qapısı xalqının bağlarımızın açıqdır. Biz hazırıq, qabul eləyək, nəyəsə bilirik, tələbələrlə paylaşaq. Bu ayın birindən sonra Allah qoysa Füzulidən Malik müəllimlər nağara ifaçısı, o tələbəsini gətirəcəkdir. Bir neçə rayonlardan, bir neçə yerdən tələbələr gələcəkdir. Müraciət ediblər, uzardan müraciət ediblər. Elbala məktəbinin qapısı həmişə açıqdır. Biz hazırlıq qəbul eləyək. Yenə deyirəm, nə bilirsə tələbələrlə bağlaşaq. Sağ olun uşaqlar. Allah sizin sənət yolunuzu şıxlı nurlu eləsin. Yenə deyirəm, Elbala məktəbində siz özünüz bilirsiniz ki, heç kim nadiman getməyibdir. Nə olubsa da, sizli bizli ortalığa nəsə çıxartmışam. Buradan bütün dostları salamlayıram. Şalom aleyküm, İzrail, Moşe, Musay, Şalom, Sergey, Şalom. İzrail'deki bizim Sergey yerlə, o Moşe də həmişə bizə gözəl orada. Mən mürəhbu yazır. Yanis, Privestüyüm, Greciya, Adila xanım, Qorotto hapsi, Votvoy Ahmetçi, Vot, İzdis, Etiqat, Vso. Bütün dostları salamlayıram. Mehdanımız İrandan bizi izləyir, Təbrizdən. Mehdi Canlıfar qardaş, öpürəm sənə. Allah sənə var eləsin. Keçidə bilərsən.